İşğaldan azad olunan torpaqlarımızdakı su ehtiyatları çox böyük əraziləri əhatə edir. Həm torpaqdan istifadə, həm kənd təsərrüfatı məhsullarının artması, həm də energetikanın inkişafı məsələləri baxımından işğaldan azad edilən ərazilərimizdəki su hövzələri böyük önəm kəsb edir. Orada bizim su resurslarının qiymətləndirilməsi prosesi gedir və artıq bir neçə aydır ki, bu proses davam edir. Orada həm ölçmələr aparılır, həm Azərkosmosun köməyi vasitəsilə, kosmik çəkilişləri vasitəsilə, həm drone çəkilişləri, həm əlbəttə ki, onların yerdə aparılan çöl ölçmələr vasitəsilə. Və sözsüz ki, orada olan potensialı düzgün qiymətləndirib nisbətən vaxt lazım olacaq, dinamika lazım olacaq. O dinamik oldu bizdə olandan sonra biz artıq orada tam olaraq su resurslarının nə həcmində olması və nə qədər dayanıqlı olması və əlbəttə ki, onların səmərəli istifadəsi üzrə öz tövsiyələrimizi hazırlayacağıq.